Qalan Əziz Əmlak AZ kanalının izləyiciləri, bu gün sizə belə bir əmlak təqdim eləyəcək. Ərazı olaraq Qobu yolunda yerləşir. Ümumi 8 sotd olan bir əmlakdır. Deməli, həm həyət evi, 2 obyekt və əlavə 6 ədəd ayrı-ayrı ton evdən ibarət bir əmlakdır. Həyət hissəsində 2 obyekt yerləşir. Qadın salonu və ə, ofis kimi fəaliyyət göstərən və hal-hazırda icarədə olan obyektlərdir. Salonun ölçüsü 75 kvadrat, ofisin ölçüsü 118 kvadratdır. Hər biri ayrı-ayrılıqda icarədədir. Bura evin həyat hissəsidir, giriş hissəsidir. Ev iki tərəfdən girişi mövcuddur. Həm arxa, həm ön hissədən. Bu ön hissədən ona girişi idi. Baxın, bura evin geniş həyatıdır, gördüyünüz kimi. Deməli, e, həyətdə yerləşir 1 ədəd 124 kvadrat metr, 4 otaqdan ibarət, tam şəraitli e, yaşayış evi və arxa hissədə 6 ədəd hər biri 45-50 kvadrat metr olmaqla təmirli və bəzi əşyaları ilə mövcud olan evlərdir. Qeyd etdim ki, evə alınan şəxs e, hazır biznes kimi e, gəlir əldə eləyə bilər, həm obyektləri icarəyə verməklə, həm də arxa hissədə yerləşən Bu kiçik yol çından evləri icarəyə verməklə müəyyən qədər gəlir əldə eləyə bilər. Bura evin həyat hissəsidir, gördünüz ki, müəyyən qədər işlər qalıb, tamamlanmamış. Amma yəni çox gözü işlərdir. Demək, ümumən 8 sotdadır bir daha qeyd edeyim. Qobu yolunda yerləşir. Sənədi bələdiyyə sənədidir. İndi qiymət haqqında bir dəfə sonra məlumat verəcəyəm video boyunca. Əvvəllər qeyd etdiyimiz kimi evin xarici hissəsində yerləşən, hansı ki 6 ədəd kiçik ölçülü evlərdir. Bu evlərin hər birinin ayrı-ayrıca sayğacları mövcuddur. Ümumiyyətlə qeyd edeyim ki qaz, su, işıq və kombi xətləri mövcuddur, tam şəkildə quraşdırılıb. Hər birinin ayrı-ayrıca sayğacı var. Burada gördüyünüz əşyalar satış zamanı qalacaq. Qeyd edim ki sanitar qovşaq tam təmirlidir, aksessuarlar quraşdırılıb hər evdə. Və bu evə alan şəxs qeyd etdiyim kimi bir daha təkrarlayım. Həm bu evləri, həm ə, evin ön hissəsində yerləşən hər iki obyekti icarəyə verməklə müəyyən qədər gəlir əldə eləyə bilər. Baxın, burada otaqların görüntüsüdür, qeyd etdiyimiz. Çox cüzi e, belə deyim, təliqə salması işləri var, yəni çox cüzi işlərdir. Evin qiyməti haqqında məlumat vermək istəyirəm. Bütün bu, yəni obyekt, hər iki obyekt, ev və evin həyətində yerləşən bütün bu altı ilə evlə birlikdə hamısı birlikdə ümumi 520 min manata satışa çıxarılıb, e, qeyd edəyim. Evə alan şəxslər, yenə deyirəm, evə alan şəxs e, sırf biznes məqsədi ilə, yəni gəlir əldə eləyə bilər. Alan uduzmaz bir şans bu evi Bir daha qeyd edirəm, evin qiyməti 520.000 manatdır. Sənəd bələdiyyədir. Yerləşir Qobu yolunda, ümumi 8 sotdadır. Evin hər iki tərəfdən girişi var, həm arxadan, həm öndən. Ev haqqında öz fikirlərinizi videonun rəy bölməsində qeyd edə bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Əgər belə bir videoların E, yayımlamaq istəyirsinizsə, zəhmət olmasa videonu mütləq bəyənin və kanala mütləq abunə olun. E, hələlik